Selamun aleyküm. Hoş gelmişsiniz. Ben Xanlar Əsədullayev. Uşaq yaşlarımda rəssamlıqla məşğulam. Hələ də davam edirəm. Kısaca belə. Əzim Əzimzadədlə kolleci bitirmişəm. Arxasıca Rəssamlı Akademiyası Rəngkarlıq Fakültəsini. Daha sonra da profesyonel rəssam kimi Özeyir Malatxanımda işte, rəssamlıqla məşğulam. Çox sağ olun. Buyurun. Siz sağ olun. Bizdə həm bizim suallarımız var, sizə həm də sosial medyada gələn suallar var. Yavaş olub cavab edə bilərsiniz. Başlayalım, bismillah. Fərqi var, hansı sualdan başlamalıyım? Siz bölgələrimizdə ustad dərslərində olmuşsunuz. Orada fəaliyyət göstərən rəssamlardan nə kimi xatirələri xatırlayırsınız? Rəsmə həvəsi olan gənclərə hansı təsiratlar yadınızda qaldı? Bölgələrimizdə mən bir neçə dəfə Dövlət Rəsim Qaleriyasının təşəbbüsü ilə master klaslarda olmuşam, ustad dərslərində. Deyə bilərəm ki, bölgələrimizdə gənclər həddindən artıq böyük həvəsi var rəssamlığa. Öyrənmək istəyirlər, öyrənməyə azdılar. Onlara şey lazımdır, resurslar axtarırlar, çoxlu suallar verirdilər. Onların çoxlu sual verməyə mənim xoşuma gəlmişdi orada. Bir şey vurğulaya bilərəm ki, bölgələrimizdə rəssamlıq ləvazimatlarının satışı yoxdur. Onlar, məsələn, mən yağlı boya deyirəm, kömür deyirəm, müəyyən bir şeylər deyirəm, deyirlər o nədir? Ancaq karandaş, akvarel, quaş bu zeydə qalıblar. Yeni, mənə elə gəlir ki, bölgələrimizdə bu işlə məşğul olsa, super olar gənclər üçün və rəssamlığın inkişafına çox böyük tövbə verər. Çünki rəssamın əli materiala çatsa, daha yeni şey, işler çıkacak ortaya. Böyle bir nüansı vurgulamak isterdim. Geçen yapışına göre. Eserlerinizde insanları neye çatdırmak istersiniz? Siz de bunu bacarırsınız. Ben eserlerimde kölgelerle, ışıklarla, aslında gün ışığıyla oynamağı hoşlayıram. Bir xırda bir nüansı deyim. Işığa baxanda insan gözlərini qıyır baxır ki gün düşməsin. Amma mən də işlərimdə həmin o ışığı, kölgəni elə verməyə çalışıram ki, işlərə baxanda da insan gözünü qıysın. Mən elə gəlir ki, mən onu bacarıram. Çünki o sözü mən demədən mənə çox deyiblər. Keçək növbəti sualımıza. Siz yaradıcılığınızın incisənətin hansı dövrünə təsadüf etməsini istərdiniz? Nümunə, intibah və s. Mən yaradıcılığımın təbii ki, impressionizm olan dönəminə düşməsini istəyərdim. O, Monet ilə, Renoir ilə, Bazin ilə bir yerdə içi də getmək istəyərdim. Ən belə, rəssamlığın qaymaq dövrləridir mənə elə gəlir. Təbii ki, bütün dövrlər önəmlidir. Michelangelo'nun Da Vinci dövründə də olmaq istəyərdim, Velázquez'in, Rubens'in dövründə də. Amma mənim işlərimə yaxın plenerdə öcə impressionistlər başlayıblar deyə impressionistlərin dövründə daha çox olmağı xoşlayardım. Monet ilə oturub çay içmək istəyərdim. Kəkli yoxdur çay. Malatxana rəssam yaradıcılığı üçün nə dərəcədə önəm kəsb edir? Çox böyük önəm kəsb edir. Çünki Malatxana rəssamın ikinci evidir deyə boş yerə deməyiblər. Mən deyərdim, hətta birinci evidir. Çünki bizim günümüzün 80-90% Malatxanada keçir. Evə də gezmədiyimiz günlər olur. Yəni, çox böyük önəm kəsb edir və rahat Malatxana, rahat şərait, komfort zonada daha gözəl, rahat işlər ortaya çıxır. Necə deyim, biri var ki, kiçik emalatxanaya bir neçə insanla işləyəndə olur da müəyyən o periodda hamımız keçmişik. 3 nəfər, 4 nəfər bir yerdə işləyirdik. Onlar performansa böyük təsir edir işlərə. Amma tək böyük rahat emalatxananın çox böyük önəmi var. Geçək. 3-4 nəfər bir yerdə işləyəndə, məsələn, işlədiyiniz zaman təsir edir, onlar sənə təsir edir. Məsələn, tələbə vaxtı mən deyərdim ki, həmin etapdan keçmək lazımdır. Çünki bir-birimizdən öyrənirik. Yaxşı mənada bir-birimizin bəhsinə. O işləyir, mən də baxım, bunu yaxşı işləyim, baxım. O yaxşı mənada şeydir, bir-birimizin
o paxıllığını çəkə-çəkə öyrənirik. Mən onu səhvləndirirəm, o mənim səhvlərimi deyir. Amma müəyyən bir dövrdə o yaradıcılığa başlayanda insan tək işləməlidir. Konsantre olub işə başlamaq üçün. Amma tələbə vaxtı mən məsləhət görərdim ki, 2-3 tələbə bir yerdə işləsin. O bir-birinin bəhsinə. Sizcə bir çox yaradıcı şəxslə sizi birləşdirən düşüncə nədir? Yaradıcı şəxslə məni birləşdirən düşüncə. Məncə bütün yaradıcı şəxslər düşüncələri fərqli-fərqlidir. Onu inanmıram kimsə desin ki, mənim düşüncəm digərinin eynidir. Hər insanın öz düşüncəsi var, öz necə deyim, fikirləri var, ideyaları var. Hamının içində fərqli-fərqlidir. Mən nə sənin, ya digərinin düşüncəsini bilə bilmərəm. Ona görə bu müqayisəni apara bilmərəm. Uzun sual var bir dənə. Müsahibələrinizin birində yaz-yay fəsillərinin sizin üçün daha səmərəli olduğunu qeyd etmişsiniz. Fəsillərin yaradıcılığınıza təsirindən danışa bilərsiniz. Yəni, təbii ki, az öncə dediyim kimi, yazda, yayda günəşin ışıqları, kölgələr daha çox mənə cəlb eləyir. Həmçinin də qışda, qışda da günəş çıxır, qarın üstündə düşən günəşin ışıqları da var. Yəni, əslində, mənim üçün heç bir fərqi yoxdur. Hər fəsilin öz gözəlliyi var. Necə ki, dilləri rəssamı sual verirlər. Həmçə ki, hansı rəngi xoş deyirsən. Məncə, pis rəng yoxdur. Bütün rənglər yaxşı. Sadəcə olaraq baxır, kim o rəngi necə istifadə edir, harada istifadə edir. Yəni, fəsillərin də, hər fəsilin özünə görə öz şeyi var. Amma mən yenə də yazı çox sevirəm. Xüsusi qeyd edeyim, niyə görə? Yarpaqlar təzə açır. Yaşılın daha başqa növü olur, təzə yaşıl çıxır. Sonra getdiyizə yaşıl tüntləşir, daha açıq, incə bir rəngə bürünür ağaclar. Ona görə yaz xüsusi yer tutur. Ama suallarımız azalır. Keçmişinizdə yaradıcılığınızda hansı səhvləri düzəltmək istəyərdiniz? Səhvləri düzəltmək istəyərdim. Yəni, elə bir qlobal səhv yadıma gəlmir. Amma ki, yenə də hər hansı bir səhv nəyisə öyrədir bizə. O səhvləri keçə-keçə gəlmişik ki, bugünlərə gəlib çıxmışıq. Yəni, məncə, keçmişə qoyarsam yenə dərdim həmin səhvləri. Məşhur rəssamlardan kimin emalatxanasının sizdə olmasını istəyərdiniz? Emalatxanasının deyəndə Monet'in emalatxanasının, Monet'in bağı var, məşhur bağı Jiverni'də. Həmin bağda mənim olmasını istəməsəm də orada olmaq istəyərdim. Bayaq qeyd elədim, Monet'in orada çay içərdi. Mənim bir belə bir seriyam var, son vaxtlar Monet'in bağı, Sorolla var rəssam onun bağını, Frida Kahlo'nun bağını. Məşhur rəssamların bağlarından, ya həyətlərindən bir hansısa bir fragmenti götürüb işləməyi xoşlayıram. Ona görə Monet də onların içində birinci yerdədir. Monet'in gözəl Masterskoyu olub, gözəl bağı olub. Əlbəttə sual. Dünya rəssamlığı ilə bizim rəssamlığı müqayisə etsəniz, nə kimi xoşa gəlməz nöqsanlar var? Fikriniz maraqlıdır. Nöqsan deməzdim, dünya rəssamlığının öz yeri var, bizim rəssamlığımızın öz yeri var. Yəni, bizim rəssamların da dünya səviyyəsinə çıxacaq qədər gücü var. Hətta çıxıblar da Sakit Məmmədov, yəqin ki, hamınız tanırsınız. Bütün dünyanın ən böyük qaleriyalarında, muzeylərində ən böyük insanların tərəfindən bəyənilir. Bir də mən həmcə xaricdə sərgilərə gedəndə, tədbirlərə gedəndə Azərbaycan rəssamları digər bütün rəssamları təcrübləndirməyə bacarır. Biz həmişə bunu təcrübləndiririk işlərimizdə. Sadəcə olaraq bir dənə nöqsanımız var ki, biz onu reklam eləyə bilmirik. Bəzi insanlar kimi, qərb kimi onu PR-la məşğul deyilik. Amma sənətimiz hər zaman istəyilə bir ölkə yoxdur ki, onları biz təcrübləndirməyək. Və dünya muzeylərinə mən gedəndə, elə Ermitajda gəzəndə, məsələn, gedirsən, hansısa iş saxlayır da səni, baxmaq istəyirsən o işə. Mən fikirləşirəm ki, həmişə bizim rəssamlardan hansı işi ora qoysaq, o addımını saxlayar. Elementar, yenə deyim, Sakit Məlimin işini həmin yerdə təsəvvür edirəm. Yəni, 100% deyə bilərəm ki, 10 nəfər keçir, onu da ayaq saxlayıb o işə baxacaq. Yəni, bu o deməkdir ki, Azərbaycan rəssamlığının çox böyük uğurlara sahibdir. Yəni, bunun qədrini bilməliyik, məncə. Yazılı
Mən əslində tənqidə açıq bir insanam. Təbii ki, elə insan var ki, gəlir, baxır, bəyənmir. Yəni, onun şəxsi fikridir. Yəni, çünki hər işin öz alıcısı var, öz zamanı var. Yəni, adam var abstraktı bəyənir, adam var realizmi bəyənir, adam var klassizmi bəyənir. Elə adam var hiperrealizm deyir, tutturur, bundan başqası deyir, sənət deyil. Yəni, belə deyənlər də var. Yəni, vacib deyil, hamı işimi bəyənsin. Yəni, mən özümə görə iş deyirəm. Yəni, məni qani eləyirsə, yəni, mənə elə gəlir ki, baxanlardan da onu bəyənənlər olacaq. Bəyənən varsa, yenə məni qani eləyir. Yəni, durum məcbur eləyim, oy, sən bəyənməlisən deyə bir, belə bir şey yoxdur. Özünüz hansı rəssamları bəyənirsiniz? Yəni, bizdən, onlar dünyada, hamı ikisi də Mən deyim, rəssamları mən əslində ayırmıram. O fanatik olur ya, bəzən mən Van Goghçuyam. Yəni fanatik deyiləm. Hər dövrün öz hər dövrdə öz bəyəndiyim rəssamlar olur. Məsələn vaxt var idi. Rubens'in, Rembrandt'un yenə bəyənirəm amma yəni sırf onlara deyəndə o fanatlıq dərəcəsinə gəlib çıxırdım. Yəni, sonra impressionistlər oldu, fərqi yoxdur. Hər dönəmdə müəyyən, indi müasir rəssamlara da baxıram, izləyirəm, araşdırıram, yenə də köhnələri də. Yəni, yenə aid eləməzdim. Çünki hər rəssamın mənim üçün özünə məxsus yeri var. Velasquez'in ayrı yeri var. Yenə də Van Gogh'un, Monet'in, Renoir'ın, bunların ayrı yeri var. Yəni, Sargent'in, Sorolla'nın, Sorun'un. Yəni, hər rəssamın öz yeri var. Yəni, bizdə də Azərbaycan rəssamlarından da götürsək, köhnələrdən Tahir Salahov dünya səviyyəsində bir rəssamımızdır. İstənilən muzeydə işi layiqincə sərgilənə biləcək bir rəssamlarımızdan biridir. Mikail Abdullayevdir, Toğrul Nərmanbayevdir. Bunlar Azərbaycan rəssamlığını qaldıranlardır. Yəni ki, hamı bilir ki, müəyyən bir boşluq yaranmışdı 90-cı illərdən əvvəllərdə, 90-cı illərə qədər. O rəssamlar Azərbaycan rəssamlığını, rəngkarlığını qaldırdılar, qaldıran rəssam. Ona görə onlara daima hörmətim sonsuzdur. Rəssamın piyazını kim aparmalıdır? Köhnə rəssamlar bağlıdır və s. Onların piyazını imit aparırlar, piyazda sonlayırlar. Amma köhnə indi xarici təzə rəssamlar özəlüs piyazını aparır. Mənə elə gəlir ki, rəssamın PR-ını rəssam özü aparmamalıdır. Rəssamın işi rəssamlıqdır. Oturub şəkilini çəkməlidir. Yəni, o işin işlə, yaradıcılığına məşğul olmalıdır. PR-ı art menedjer olmalıdır, rəssamın menedjeri olmalıdır, o işlərlə məşğul olmalıdır. Yəni, rəssam, necə deyim, götürüb işini durub qaleriyaya gedməli deyil, mən bunu işləmişəm. Bu biraz, necə deyim, rəssama yaraşmayan bir şeydir. Bir kino var Modigliani. Orada fikir vermişsə rəssam qaleriya şiklər rəssamların arxasına düşür. Gəlir onun M6 xanasında yeni işlər axtarır, yeni nə maraqlanırlar. Mən istəyərdim ki, bizdə də elə olsun. Yəni rəssamlar özləri qaleriyayla maraqlanmasın. Qaleriyalar rəssamlarla maraqlansın. Heç bir qaleriya bu günə kimi bəlkə kim hansısa qaleriya indi istəyir, amma heç bir rəssamdan portfolio tələb etməyib, onun CV-sini tələb etməyib, bu rəssamın hansı uğurlara sahibdir, soruşmayıb. Əgər bir qaleriya bir rəssamı tanıyırsa, bu birinci onu tanımalıdır, sonra onun işini daha rahat satmalıdır. Yəni, bizdə mənə elə gəlir ki, o da böyük boşluqlar var. Hətta təhsildə də götürsək, art menedjer kimi bir fakültə yox, ixtisas yoxdur. Olsa, əla olar. Çünki bizdə həmin o bazar boşdur. Rəssam üçün ən vacib, təbii ki, rəssam savadlı olmalıdır, intellektual olmalıdır, amma rəssam hissiyyatla, hissiyyatdır rəssamlı. Yəni, o işlədiyini hiss eləməlidir. Onu oxumaqla da olmayacaq, öyrənməklə də olmayacaq. Deyir, rəssamlığı öyrənmək olmur, rəssamlıq öyrənilir. Yəni, biz də müəllimlərdən onu öyrənmişik, bizə necə öyrənmək lazımdır, onu öyrədiblər, qalanını özümüz öyrənmişik. Bir də rəssamlıq, mən həmçə rəssamlığı nəyə bənzədirəm, rəssam nədir? Bir baş, hamımız bir də şəkil çəkənlər var, rəssamlar var. İşə başlayanda ağılla başlayırıq. Ağılla fikirləşirik, işləyirik. Amma müəyyən bir hissədə baxırıq ki, 4 saat, 5 saat, 6 saat hardan gəldi, hardan getdi, həmin vaxtı unuduruq.
O həmin o itən vaxtı var ya, yadımıza gəlməyən. Mənə elə gəlir ki, rəssamlıq bax ordadır. Yəni orada sən hissiyatla işləyirsən, emosiyalarla işləyirsən. Və axırda yenidən ağılla işi tamamlayırsan, imzanı atırsan. O rəssamlıq həmin o arada itirdiyimiz vaxt var ya, məncə odur. Kim nə qədər çox işləsə, işin içinə o qədər girsə, emosiyalarla işləsə, məncə hamı öz yolunu tapacaq. Rəssamlığın tək aktörü nə vaxtdır? O barədə düşünməmişəm. Məncə rəssam heç vaxt təqaüda çıxmır axı. Rəssam, mən elə bir rəssam tanımıram ki, desin ki, 60-70 yaşdan sonra oturmuşam, təqaüddəyim, işləmirəm. Yəni, mən tanıdığım qədəriyle, oxuduğum qədəriyle bütün rəssamlar ölənə qədər, son nəfəsini verənə qədər işləyiblər. Hətta dünən bir söhbət gəldi ki, Michelangelo işi işləyən vaxtı deyir, şeydə ölüb də, kapellanı işləyən vaxtı ölüb. Mən belə bir şey oxumuşdum. Məncə hələ də o ürəyə tutub orada deyəsən, iş prosesində ölüb. Yəni məncə Renoir da, Monet da bunlar qocalana ki, son nəfəsini verənə kimi işləyiblər. Yəni bizim rəssamlarımız da, mən akademiyada oxuyan vaxtı Böyük Ağa Mirzəzadə çox yaşlı bir rəssam idi, hələ gəlirdi, işləyirdi, öyrədirdi. Ömər Əldarov hal-hazırda, inanmıram, 95 yaşı var, pensiyaya çıxmayıb, hələ də işləyir, hələ də yaradıcılığına məşğuldur. Yəni, büdcə baxımından deyirsinizsə, yenə də fikirləşmir rəssam elə şey. Yəni, rəssam onu fikirləşmir. Yaxşı, bəs rəssam uğur nədir? Hansı ki, ən böyük uğur? İşlərinin bəyənilməsi, işlərinin satılması. Əgər rəssamın bir işi satılırsa, bir az şey çıxır, bəlkə yaxşı çıxmaya bilər pul gir kimi. Amma ki, deməli, bu işə tələbat var ki, bu iş satılır. Yəni, rəssamın ən böyük uğurlarından biri odur, sevilməsi. Mənə çox var. Rəssamın motivasiyası hər işi, iş bitən kimi rəssamın motivasiyası pik nöqtəyə qalxır. Hər dəfə o imzanı atan kimi elə bil ki, yeni bir layihəni bitirdi, hansısa bir böyük bir layihəni bitirdi, yeni bir övlad dünyaya gəldi, qoydu. Yəni, bundan böyük motivasiya ola bilməz və o bitən kimi yeni bir layihə haqqında fikirləşirsən, yeni bir iş haqqında fikirləşirsən və yəni, bu belə sonsuz şəkildə davam edir, gedir. Təbii ki, bütün rəssamlar öz dövrlərinin müasirləri sayılırlar da, dövrün müasirliyinə ayaq uydurmaq lazımdır. Yəni ki, Sovet vaxtında kolxoz üçün işləyirdi rəssamlar. İndi deyir, özümüz üçün işləyirik. Yəni, deyir, bazarın tələbinə uyğun işləyir rəssamlar. Bizdə elə bir bazar da yoxdur ki, o bazarın tələbi də olsun. Çünki hər rəssam, məncə özünə görə işləyir. Sadəcə olaraq, mühit. Hal-hazırda ki, mühit ona təsir eləyir. İstər material baxımından da olsun, psixoloji baxımından da olsun, hər bir şeylər təbii ki, təsir eləyir. Bu sual əsasən qarəyirlər, amma sizdən müəyyən qədər yerə çatmışsınız, rəssamda çalmışsınız. Bu təzə başlayan var da, rəssam olmaq istəyənlərə nə məsləhətlər verə bilərsiniz? Yeni başlamaq istəyənlərə mən ən çox həmişə deyirəm, çox işləsinlər. Yəni, bizim müəllimimizin bir sözü var idi, deyirdi bizə ki, tələbə vaxtı, indi işləmədiyiniz hər gün, hər saat gələcəkdə cibinizdən çıxacaq. Yəni, kim ki zamanında işləyir, əziyyət çəkir, yəni o işləsə, onun bəhrəsini də görəcək. Bir də ilham pərəsini oturub gözləməsinlər, özləri özlərini ilham pərəsi yaratsınlar. Çox sağ olun. Siz sağ olun.